Salam, hər vaxtınız xeyir, əziz futbol sevərlər. Burama Səbuhi Bayramov start fitini səsləndirir və oyna mərkəzdən Qaradağ Lökbatan komandası başlayır. Kristiyandan Camalova. Sol cahindir, Boyan Letiç ötürmə, Boyan Letiç, David Volkov! Qapı dirəyi, qapı dirəyi. Müdafiəsi. Elə ki, yaxşıdır. Boyan Letiç'dən qapı qarşısına ötürmə. Cehun Nuriyev. Cehun Nuriyev. Bir daha izləyək. Cehun'un zərbəsi. Qapçı. Əmrah topu dəf etdi. Çox yaxşı Cehun Nuriyev. Korneri. Yerini yetirdi nəhayət ki, top qapqasını göndərilir, ooo, əla bir müdaxilə. Sabir Allah Quliyev. Az öncəki episod, qapqasını ötürmək, əla Volkov yenə də alınmadı. David Volkov artıq ikinci dəfədir ki, Qaradağ futbolçusu kör təbii şəkildə topu uzaqlaşdırırlar. Topu saxlayıb irələmək haqqında heç düşünmürlər. İldar yenə sürət yığdə ötürməsini edir İldar. Volkov və hesab açıldı. Görüşün 33-cü dəqiqəsində David Volkov nəhayət ki hesabı açdı. Məğlub etmişdi və həmin oyunda 27-ci və 45-ci dəqiqələrdə David Volkov fərqlənmişdi və bu oyunda da istəyinə çatır. 2 dəfə atalar 3-dəndir, bəli, 2 dəfə hava mübarizəsində qalib gəldi, zərbəsini indirdi. 1 dəfə dirək, 1 dəfə rəqib oyunçu. Mane oldu onun fərqlənməsinə. Nəhayət ki, David Volkov hesabı açdı. İkinci dəfə Qaradağ oyuna mərkəzdən başladı. Hücumu isə bir daha izləyirik. İldar Arakiperovun bir dəfə Cehun Nuriyev yerini yetirir. Ötürmə gəldi qapı qarşısına. Kristiyanın zərbəsi və 2-0. Rahat bir şəkildə Bəxtiyar Həsən Əlizadə topu qapıdan keçirir və hesab 2-0 olur. Qapı qarşısına ötürməsi. Top indirildi. Da Silva tərəfindən asist müəllif oldu və Bəxtiyar fərqlənir. Görüşün 37-ci dəqiqəsində. İndi fərq böyüyə bilər. Sabah böyük hesablı üstünlük üçün irəli atılacaq. Hələ ki Qəbələ. Araz Naxçıvan üzərində Qəbələnin qazandığı 1-0 hesablı qələbə kubokda ən böyük hesablıdır. İldar. İldar özü irəliyir. Telluru ötürmə etdi. Tellurdan qapı qarşısına Mikis. Əla bir fürsət. İzləyə bir daha. Ötürmə əlaydı. Zərbə də. İndi sabah. Hücum qurmağa çalışır. Qayda pozulmayıb mərkəzdə indi. Əks hücuma çevriləcək bu. Sürətli əks hücum. Zərbə ilə tamamlanır amma. Cehun topladı. Sağ cinahlı oynayır. Qapı qarşısına ötürmək gələcəkmi? Çox uzatdı. Elnur Cəfərov çox uzatdı. Elnur Cəfərovdan gözəl hərəkətlər. Elnur ötürməsi nedir? Və Ürfanın zərbəsi o qədər də təhlükəli alınmadı oyun boyu. Volkov, AP ötürmə gözləyir. Bəxtiyar Həsən Əlizadə də orada da dubl etmək istəyir. Geriyə düşdü top. Nə baş verir burada? Qarşıqlıq yarandı və AP üçüncü qolu vurdu. Qarşıqlıqdan maksimum yararlanır Emanuel AP. Korneyev bizə göstərildi. İzləyə bir daha. Qapçı topu əlinə tutmalıydı, səhv yolu verdi. David Volkovun ötürməsi və AP-in qolu. Kubokda bu onun ilk qoludur. Bu mövsüm sabaha qoşulan AP kubokda ilk qolunu vurur. Burada riskli hərəkətlər. Camal. Qapı qarşısına ötürmə edir. AP topu Nodar
Kapıdan keçməsinə imkan vermir toplan. Sürət irəliyir. Volkov onu görmür. Rötürmə edir. Mərkəzlə oynayır. Namik Ələskərov oyuna daxil olandan sonra elə keçənlə yata qalmayıb. Tellur. Tellur topladı. Tellur. Sırıl rəqibindən özü zərbə endirəcək. Tellurun zərbəsi. Çox təhlükəli alındı Tellurun zərbəsi amma. İzləyə bir daha. Önü boşaldı. Zərbəsini endirdi. Azacıq fərqlə. Top qapının yanından keçir. Sol ayağıyla zərbə indirmişdi Tellur. Top tikisi AP. AP dublə edə bilər. AP'nin zərbəsi və 4-0. Emanuel AP fərqlənir. Şarını izləyəcəyik. Emanuel AP rəqibin səhvindən istifadə etdi. Sağ ayağıyla zərbə indirdi. Emrah topu dəf edə bilərdi. Amma alınmadı bu. Cevhan Nuriyev ötürmə etdi. AP'nin zərbəsi çox sərt alınmışdı və Emrah bu topu dəf edə bilmədi. Bildirdim ki, sabah artıq demək olar ki, qalib gəlib. Mən futbol üçün sol şaha ötürmə. Qapı qarşısına AP. Bəli, bəli AP. Hettrik etdi. 5-0. İdris İndilablı topu ələ keçirdi. Ötürməsini etdi. İldar Ələkbərov yenə də asistent oldu. Onun növbəti asistindən sonra gol vuruldu. İlk sırada o asist etmişdi. David Volkov'un fərqləndiyi epizodda. Yox, Səbuhi Bayramov gözləmədi. 2 dəqiqə bitən kimi maçın bitdiyini bildirir. Bu qarşılaşmada Sabahın böyük üstünlüyü qeydə alındı və Sabah komandası 5-0 hesabı ilə İnanılır qələbə qazandı.